və yenidən Milli Olimpiya Komitəsinin konfrans zalına bağlanmağın vaxtıdır. Çünki idmançılarımızla müsahibəni təqdim etmək istəyirik. Elnur, bizi eşidirsənmi? Bəli, növbət dəfə sizi salamlayıram və indi isə bizimlə gümüş medalçılarımız həm söhbət olacaq, eyni zamanda Milli Olimpiya Komitəsinin baş katibi Ağacan Əbiyevlə biz söhbət edəcəyik. Öncə elə Ağacan məm, sizdən başlayaq. İslam oyunlarının gedişi ilə bağlı təəssüratlarınız. Azərbaycan 4-cü İslam həmrəyliyi oyunlarına yüksək səviyyədə ev sahibliyi edir və Milli Olimpiya Komitəsinin baş katibi kimi sizin fikirləriniz. Buyurun. Buyurun. Birincisi, mən bizimlə oturan tələbələrimizi, idmançılarımızı təbrik edirəm. Bütün Azərbaycan idmançıları adından və bütün Azərbaycan xalqı adından sizi təbrik edirəm. Uğurlar arzuyorum gələcəkdə də və hesab edirəm ki, bax, Azərbaycan artıq bütün böyük idman tədbirlərinin mərkəzində çevrilmişdir. Nahaq yerə bir dəfə Avropa Olimpiya Komitəsinin prezidenti demədi ki, mən indi görürəm ki, Azərbaycan doğrudan da Avropanın Olimpiya mərkəzində çevrilmişdir. Bəs bu günləri bu İslam həmrəyliyi oyunlarının keçirilməsi və yüksək səviyyədə təşkil olunması və keçirilməsi bunu bir daha sübut edir ki, Azərbaycan doğrudan da dünyada aparıcı idman ölkələrindən birinə çevrilmişdir. Və bu oyunların keçirilməsində də biz görürük ki, həm təşkilatı sahəsində, həm bizim infrastrukturumuz ki, belə inkişaf edib, hansı idman növünə baxırsan, yüksək səviyyədə beynəlxalq səviyyələrə cavab verən idman bazalarımızda bu yarışlar keçirilir. İndi mən deyim ki, bu yarışlar, indi qabaq, əvvələr belə deyirdik ki, bu yarışlar beynəlxalq səviyyədə keçirildi, beynəlxalq standartlara cavab verdi, belə. Amma indi bizim Avropa oyunlarından keçirilən sonra artıq Azərbaycan standartı yaranıb və bu Azərbaycan standartını bizdən sonraki Avropanın keçirən ölkənin Olimpiya Komitəsinin prezidenti cənab Lukaşenko bizimlə görüşəndə bu yaxınlarda dedi ki, biz bilirik ki, bu yarış keçirmək çətin məsələdir, amma sizi keçirəndən sonra bizə lap çətin olub, yüksək səviyyədə keçirmişsiniz və indi bizim də bu Avropa oyunlarının Minsk-i keçirəndə siz bizə gəlir kömək edəcək. Biz kömək edəcək, sözsüz ki, kömək edəcək, ona görə bizim həmrəyliyimiz var. Necə bir İslam həmrəylik oyunları keçirilir, ümumiyyətlə idman birinci növbədə həmrəyliyi xalqlar arasında, millətlər arasında, idmançılar arasında həmrəylik olmalıdır və var, bu yarışlarda həmrəyliyi biz görürük. Və elə yeri gəlmişdən, 4-cü İslam həmrəyliyi oyunları da digər İslam həmrəyliyi oyunlarından fərqləndi. Hətta bəzi əcnəbi idmançılar bunu olimpiya oyunları ilə müqayisə edirlər. Bəli, bir də mən sizə deyim ki, bəziləri, bu idmançılardan bəziləri həm də 1-ci Avropa oyunlarında iştirak etmişdilər, onun açılış mərasimində gördülər və bəzi, mən də özüm də söhbət edirəm, demək, bundan öncə 3-cü İslam həmrəyliyi oyunları ilə müqayisə edirəm ki, bəs İndoneziyadakı oyunlarla deyək ki, müqayisəli deyil. Heç müqayisəli Azərbaycan deyil. Azərbaycan yenə öz standartını. Yenə də Azərbaycan standartı işlədi və mən hesab edirəm ki, bu işdə bizim ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyevin böyük rolu vardır və sözsüz ki, həm o Avropa oyunları keçirilərkən təşkilat komitəsinin sədri kimi, bu oyunların keçirilməsi təşkilat komitəsinin sədri kimi hesab edirəm ki, yüksək səviyyədə həm bədiliyi, mədəniyyəti və həm də bu yarışların keçirilməsinin texniki məsələləri o qədər yüksək səviyyədə hazırlanıb ki, ona görə buna Azərbaycan standartı deyirlər. Və bu dəfədə bu oyunların açılış mərasimi dünyaya göstərdi ki, Azərbaycan bax bu cürdür. Azərbaycan xalqının mədəniyyəti, tarixi və Azərbaycanın bugün bacardığı, keçirdiyi tədbirlər bütün ölkələrdə, bütün dünyada artıq necə deyirlər, artıq qiymətləndirilir yüksək səviyyədə. Və təşkilatı işlərlə yanaşı bizim idmançılarımız da öz sözlərini deyir ki, hansı ki, indi Ağacan müəllim sizə təşəkkür edirik. Biz idmançılarımızla söhbətimizi davam etdirəcəyik. Bizə gümüş medal sevinci yaşadan Fəridə Əzizova taekwondo idman növündə. Fəridə, təbii ki, biz qızıl gözləyirdik sizdən və finala çıxmışdınız, amma rəqibiniz bir qədər çətin oldu və qələbəyə gedən yolu bizimlə bölüşərdiniz. Bəli, mənim başlayardım ilk döyüşümdən. İlk döyüşümdə mən İran idmançısı ilə döyüşdüm və İran idmançısı məni zədələdi və ona görə artıq yarım final və final döyüşlərində biraz əziyyət çəkdim.
ən çox da final döyüşümdə çıxan rəqibim Türkiyə idmançısı Nur Tatar. Biz onunla dəfələrcə döyüşmüşük və bir-birimizi artıq əzbərə bilirik. Və mənim zədəmlə bağlı mən biraz vaxtında zərbələr indirə bilmədim, zədəm imkan vermədi. Ona baxmayaraq yenə də mən bilirəm ki, bundan da yaxşı çıxış eləyə bilərdim və çıxış eləməli idim. Yenə də mən sevinirəm ki, Azərbaycana ən azından medal qazandıra bildim. Avropa oyunlarında olduğu kimi yenidən biz sizin gümüş medalınıza sevindik və təbii ki, hədəf artıq 2020-ci ildir. Əlbəttə, bizdə artıq 2020-ci ilə planlarımız da var, belə hazırlaşırıq. Amma ondan da öncə biz bir aydan sonra dünya çempionatına hazırlaşırıq. Koreyada keçiriləcək və inanıram ki, orada daha yüksək nəticələrlə qayıda biləcək Allahın köməklə. Biz də bu uğurları lider televiziyası olaraq işıqlandıracaq və atıcılıq idman növündə Emin Cəfərov bizə daha bir gümüş sevinci yaşatdı. Sizin yarışlar barədə təəssüratlarınız? Yarışlar çox çətin keçirdi və qeyd eləmək istəyirəm ki, mən gümüş medalı qarışı komanda növlərində qazandıq. Yəni, bu növdə ilk olaraq birinci dəfə Avropa oyunlarında atıcılıq proqramına salınmışdı və hal-hazırda İslam oyunlarında da bu yarışlar keçirildi və iyul ayında Beynəlxalq Olimpiya Komitəsinin iclasında son təsdiqini alsa, bu növ Tokyo 2020 Olimpiya oyunlarının proqramına da salınacaq və çox müsbət bir haldır ki, bizim Azərbaycanda hal-hazırda bu növdə həm qarışı komanda nömrədə, həm trap səngər stendi, həm dairəvi stendi skit növündə bizdə bu səfər bizim idmançılar biz daxil olmağına medal qazana bilir. Uğurlarımız var. Bəs sizə baxıb bu idman növünü seçənlər necə? Kifayət qədər varmı? Var, var. Bu Avropa oyunlarından və hal-hazırda İslam oyunlarından qabaq da biz çox hiss edirdik ki, yəni atıcılıq idmanına maraq çox artır keçənlərə baxaraq və güman edirik ki, bu İslam oyunlarından sonra gənclərin bu idmana cəlb olunması daha da artacaq və daha çox gənc idmançılarımız olur. Ağacan müəllim dediyi kimi Azərbaycan artıq idman yarışlarını keçirməklə və ümumiyyətlə bir idman ölkəsinə çevrilir və gənclərimizin də məhz idmana maraq göstərməsi çox müsbət bir haldır. Və digər bir idmançımız, güləşçimiz Rafiq Hüseynov 80 kg mübarizəyə 80 kg çəki dərəcəsində mübarizəyə 4-də 1 final mərhələsindən qoşuldu. Təbrik edirik gümüşünüzü. Çox sağ olun. Bu artıq ikinci dəfədir Bakıda keçirilən oyunlarda gümüş medalımdır mənim bildiyiniz kimi. Bilirsiniz, bizim idman növləri bu güləşdir, boksdur, cüdodur. Bunlar digər idman növlərindən fərqlənir. Bizdə ağır olur biraz. Döyüş idman növləri deyənə bizdə ağır olur. Həm də bildiyiniz kimi dünyanın güləş idman növü üzrə hegemon ölkələri Azərbaycandır, Rusiyadır, Türkiyədir, İrandır, bu ölkələrdir. Bu 4 ölkədən 3-ü bu yarışda iştirak edirdi. Bu artıq yarışın nə səviyyədə keçirilməsini artıq özü göstərdirdi. Bəli, finaldakı rəqibiniz də İranlı idmançı. Əlbəttə, finaldakı rəqibim yəni zəif rəqib deyildi, dünya mükafatçısı idi. Ondan biz bir dəfə qarşılaşmışdıq, qalib gəlmişdim, amma bu dəfə olmadı. Biraz o revanş götürdü, bəli. Revanş deməzdim, hakimlər revanş götürdülər, mənə elə gəldi. Biraz qərəzli münasibət oldu, bu bizim federasiya bununla bağlı müraciət edibdi. Etirazını bildirib. Bəli, etirazını bildiribdi, düzdür. Yəni, qalibi deyirlər. Qalib haqqında da artıq mühakimə olunmur, bəli, qalib, amma yenə də adam biraz keyfi pozulur ki, qızıl olmadı. Heç də keyfiniz pozulmasın, gümüş medalınız bizə qızıl sevinci yaşatdı.